Uşaqların adını nə qoydun? Əli Kiram, Sara Xatun. Dediyimi etdim. Dəyişdə, hə, dəyişdik onu. Dəqiq. Əli Kiram qoymadı, Əli Kiram oldu da. Ay, Əli Kiram. O, deyilindir, Firda. Sənin şəxsiyyət vəsiqəndə neyini matan elə qoyub Əli Kiram? Nə? Əli Kiram. Əli Kiram. Əli Kiram, Əli Kiram yəni artıq Azərbaycanda sevilir, tanınır. Keyfin əhvalı yaxşıdır. Keyfin əhvalı çox yaxşıdır. Şəhərdə yaşayırsan yoxsa bağda? Bağdayam. Ha? Yerləşmədik də şəhər, uşaqlar çoxaldı. Hamı orada qalır yoxsa? Hamımız hə, burada qalırıq. Gəlinə yola gedə bilirsən? Əladır, hə. Doğrudan? Vallah, mən şey geçirəm. Hərdən deyirsən ki, zarafat edeyim, uşaqlıq eləyim, yaxud da biraz çılğınlıq eləyim, deyirsən ki, yaraşmaz Əli Kirama bu. 4 olandan sonra yaraşmır. Ha? 4? 4 dönə oldu da. Nəvənin babası olmaq? Nəvənin babası olmaq böyük xoşbəxtlikdir. Əlkəm, nəyə görə peşman olmuşam? Valla peşman olduğum şeylərin ən birincisi bir dənəsi olub, o da mənim övladım tək oldu. Mən, yoldaşım... Ona peşmansan? Yox, ona görə yox. Bir övladım dünyasını dəyişdim. Mən başım qarışdı. Dedim, öz ayaqlarım üstündə dayanacağım. Rusiyaya getdim. 3 ay 4 ay qaldım orada, bir uşağım dünyasını dəyişdim. Nəyə peşmansan? Peşmanım çəkik getməzdim də. Bu sənətdən mən çox şeyləri uğurlar qazanmışam, amma itirdiklərim uğurlarımdan da çox olub mənim. Əli Kiram, ən çox sevindiyin hallar çox olub, aldandığın yoxsa yıxılıb qaldığın hallar? Elə biləm aldandığım çox olub. Aldadıblar, ha? O qədər aldadıb. Nəyə görə səni tez-tez aldadılar? Sadəli yemək olar, sadəli, hər şeyin anlamda. Bu yaxınlarda sənət camiyasında dünyasını dəyişən çox... İnsanlar oldu. Kimin ölüm xəbəri səni daha da çox sarsıtdı? Mənə ən çox sarsıdan Baloğlan Əşrəfov oldu. Çünki Baloğlan müəllimlə həmin günü bir gün öncəsi danışmışdıq. Efirdə idi o. O sarsıtdı. O sarsıtdı, bəli. Əli Kiramı görənlər nə deyir? Yaxşı oğlandır, ürəyi yumuşaqdır, yoxsa əsl elə aktyor deyir bu? Mən yaxşı oğlan kimi tanınam, çünki bilirsiniz ki, məni insanlar xasiyyətimə görə, sadəliyimə görə, insanlığıma görə çox istəyir. Qalan kimin ürəyində necədir, helədir də onu... Sən mənim zaman, qoç alanda Əli Kiram özünü harada görür? Bağ evində, indi olduğu kimi, çayxanada çay evində, yoxsa qocalar evində? Qocalar evi bizə yaxındır, bilirsən. Bir dəfə gedirdik. Doğrudan yaxındır. Vallahi düz deyirəm. Bir dəfə gedirdik. Bir də qalib zarafat elədi. Yerinizi görürsünüz. Kim dedi? Qalib zarafat elədi. Oğlum, deyibsə artıq əvvəlli deyib. Hasına dedi, sizə yoxsa anasına? İkimizə dedi. Qalib. Bir dənə söz deyim ki, mən doğranda bizim kətdə ev tikmişəm. Allah qəsin, inşallah yaşlandı. Yəqin doğma yurduma, orada doğulduğum belə suvarların yuxarı cürəl kəndinə gedərəm. Əli Kiram hansı rəng allergiyası var? Qırmızı ya. Xəbərim var. Əli Kiram ən çox nədən qorxur? Elin gözündən düşməkdən, ailənin gözündən düşməkdən, yoxsa dost gözündən düşməkdən? Elin gözündən düşmək ağırdır. Ailə yenə qəbul edir. Ailə yenə qəbul edir, amma elin gözündən heç kim düşməsin inşallah. Əli Kiramın şah əsəri hansıdır? Əsrin gözəli, mənim dəniz arzularım yoxsa ay ışığında? Əsrin gözəli. Vəssalam, bitdim. Çox sağ olun. İmtihandan aldım 5. Siz Allah can sağlayırsınız, Ağır Bey.